Tanı saxlayıbsan əza gör kimə, geyibsən bu yastıqara gör kimə, deyir mərhaba Mustafa gör kimə, odur xalqa sarvar denə. O günlər ki batır gedib zülmətə, hükümət çatıb şah ucun hikmətə, bilib İbn-i Mülzəm düşüb vəhşətə, Yemənlən gəlib Kufiyə beyətə, əlindən öpüb çatdı əmniyyətə, məriz oldu düşdü yaman halətə, veriblər xəbər halin o həzrətə, edib lütfü rəhbər denəyəm. Əgər si tanırdı onu Murtəzə, mülaqatinə gəldi o dəqa, töküb ağzına öz əliylə dəva, nə ki qədrini bilmədi o dəqa. Gəlib məscidə əlində tövün cəva, vurub öz təbrizini saldı toprağa. Muhammed Ali Muhammed sələlər! Başına xəncər, Muaviyyənin müşkili oldu xər, kənizi var idi, oxurdu gözəl, dedi xoş günümüzü oxur, şura gəl, Əli öldü, kurtuldu cəngu cədəl, kəniz ağladı, başına atdı əl, dedi baxma ləm əmrinə, ey dəqəl, olub vaxtı keyfər, dedəl. Kəniz ağladı Muaviyyəyə, dedi Muaviyyə, Əli ölübdi, mənə deyirsən təranı oxuyum. Dedi, ay Muaviyyə, səsini kəs. Dedi, bunu təzanı bir asan tanı. O rəzməndədi, danlı meydan tanı. Əlini ona kimdə vicdan tanır. Muaviyyə yox, əhli iman tanır. Vəsiyyə peyəmbərdi, baba Qur'an tanır. Əbu Zərlə miqdadi Səlman tanır. Xilas Əli kimdir, insan tanır. Mən etmə kafir deyəm. Ya Əli! Əlidir ki, cananidən dəm vırıb, qədəm qəzbələrdə dəmadəm vırıb, sufufi şeyatini bərhəm vırıb, yahud ağzına muhkəm oşkəm vırıb, başından yara İbn-i Mülcəm vırıb, Hüseyin ağlayıb, başa aləm vırıb, dönüb qanə kəsər denə. Yali! Yali! Lanetullah, Allah'ın adı ya Hüseyin, Lanetullah.
Medine'de sen yer
Hüseyin'im, Hüseyin'im, vay Hüseyin'im. Hüseyin'im, vay Hüseyin'im, vay Hüseyin'im, vay Hüseyin'im, vay Hüseyin'im, vay Hüseyin'im, vay